En büyük arzum ne dedim ama şehit olmam. Dedim oğlum hem atan hasta dedim hem de dedim bu demedi olsun yani şehirlik elbette güzel bir şeydi yani bu onların düşüncesiyle. Dedim demedi oğlum dedim ama pis olur. Dedim ama yox en büyük arzum dedi şehit olmalıdır. Qusarın Bədir Qala kənd sakini, xüsusi təyinatlı qüvvələrin zabiti olan Leytinant İlyas Niftəliyev arzusuna çatdı. Həm də vətən torpaqlarını düşməndən azad etməklə şəhadətə yüksəldi. İşğal altında olan ərazilərimizi azad görmək arzusunda olan İlyas bu səbəbdən peşəkar hərbiçi olmaq qərarına gəlib. Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirən 21 yaşlı gənc xüsusi təyinatlı qüvvələrin tərkibində xidmətə başlayıb. Torpaqlarımızın azad olmağını istəyirdi, ürəkdən istəyirdi, hətta həmin döyüşlərdə də iştirak etmək istəyirdi. O arzusu idi onun ki, müharibə olsa, həmin döyüşlərdə özü də iştirak edəsin canla başla. Və həmin döyüşlərdə də özü də iştirak edədi və özü də həmin döyüşlərdə qəhrəmancasına şəhid oldu. 27 sentyabrda vətən müharibəmizin başlaması İlyas Niftəliyev üçün sanki çoxdan gözlədiyi an idi. Qəhrəman döyüşçü kimi irəli atılan gənc leytinant Murovdağ zirvəsi, Cəbrayıl rayonu və Hadrut qəsəbəsinin azad edilməsində əsil fədakarlıq nümayiş etdirib. Füzuli şəhərinin azad edilməsi uğrunda gedən şiddətli döyüşdə isə şəhidlik zirvəsinə yüksəlib. Döyüş yolunda uşaqlar gəlib danışdılar, dedi xala dedi, ana dedi, halal olsun dedi İlyasa da dedi. Çünki çox yaxşı, yəni qorxu bilmir dedi. Bu döyüşü biz elə apardıq, yəni bu uşaqlarda deyil, yəni bir İlyasda yox, biz hamımızda deyil. Ancaq deyir, irəli getmək arzusu deyir, yəni torpaqlarımızı azad eləmək. Halaldır deyir, İlyasa deyir. Yəni mən dedim, oğlum nə dedi, axırıncı sözü dedi. Dedi, yox, xaladır, anadır, narahat olma. Ancaq bir dənə İlyasın sözü vardı ki, yəni irəli gidəcək torpaqlarımızı, heç bir qarışını da verməyəcək ermənilərə. İlyas Niftəliyevin atası Güloğlan kişi də 1-ci Qarabağ müharibəsinin iştirakçılarındandır. Güloğlan Niftəliyev danışmağa çətinlik çəksə də oğlu ilə qürur duyduğunu deyir. O bildirir ki, bizim yarımçıq qalan missiyamızı indiki nəsil böyük zəfərlə tamamladı. Qeyd edək ki, 44 günlük haqq savaşımızda göstərdiyi şücaətə görə Leytinant İlyas Niftəliyev ölümündən sonra vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilib.